10 manatdan başlayan bax xalçalarımız 80 enidir, metr yarımda uzunu. Kim istəsə, kim istəsə. Zəhmət olmasa orada abunə düyməsini vurun, bildirişləri aktiv edin ki, paylaşımlar olduqca xəbərdar olasınız. Bax 10 manata 80 eni, 80 eni. Bir yarımda uzunu. Sonra gəlirik bura, gəlirik bura. Amma videoya zəhmət olmasa axıra qədər baxın, bəyəni düyməsini vurmağı unutmayın. Birinci var bax 20 manat. Bax görsən 20 manata bu böyüklükdə xalça 20 manat. Sonra bax 1.40-ın, 1.40-ın 2.20-yə modellərimiz var. 30 manata. 1.40-ın 2.20-yə 30 manata olan modellərimiz. Bax sadəsi də var, naxışlısı da var. Baxın zəhmət olmasa. Sonra gəl qalxaq yuxarıya. Bax burada İran xalçaları da var ha, yəni. Tək o modellər deyil. Da bax belə gözəl İran xalçalarımız da mövcuddur. Xalçada naxışda gözəllik 1200 daraq 3600 ilmə sıxlığındadır. Təmiz Təbrizin. Təbriz xalçasıdır. Gəl zəhmət olmasa qalxaq yuxarıya. Yuxarıda ıskladdır. Nə qədər istəsəniz bu güllərimizi də göstər. Nə qədər model istəsəniz vardır. Gəlirsiniz ünvandan da götürə bilərsiniz. Burada deyil, daha ünvandan da götürə bilərsiniz. Bax bura bax, 2 üçələr 55 manata. Bax, nə qədər istəsən 55 manatdır. Bax belə ipəklərimiz var. 250-dən düşüb 125 manata. Bu 2 üçədir. Bax bu modellərimiz pambıqla olanlar 55 manatdır 2 üçəsi. Sintetika deyil ha, soruşurlar pambıq. sintetika zad yox qardaş. Sonra bax belə bu modellərimiz var. Bax Təbriz modelləridir. Bir yarımın bir yarıma. Endirmə düşüb bax. Qalın yun xalçalardır. Sonra 2-nin 2-ləri var burada yumru. Baxın zəhmət. Təbrizin xalçalarıdır bunlar da yeri Modellər gəlmiş. çoxdur. İstəyən olsa orada əlaqə nömrəsi profildə vardır. İstəyən olsa zəhmət olmasa, yenə dediyim kimi əlaqə saxlasın. Şəkillərdən WhatsApp vasitəsilə yollayaq, seçə bilərsiniz. Bunları da göstər. Bax 30 manata, 1.40-ın 2.20-yə. Bundan da nə qədər desəz var. Bax, burada skladda en qədər, nə qədər istəsəniz. Tüklü modellərimiz də var. Bax, belə model tüklülər də var. Gəlib mağazadan seçə bilərsiniz məsələn. Görürsünüz gözəlliyini. Tüklü modeldir. O bunlar sonra bax Təbrizin gözəl xalçası 1200 daraq 3600 ilmə sıxlığındadır. Bir növü gəlib mağazada seçməyiz, yəni məsləhət olar ki, belə keyfiyyətli malları mağazadan Bax burada seçərsiniz. ipəklərin bir yarım kilosu Hə. 75-85 manatdan Bəli, başlayır. bəli, 75-ə, Bax qardaşın əl 85-ə. vurduğu 75-85 Belə manat. İran modelləri var 125-ə. Təmiz firmalar var Hə, Sonra baxın. Məşəd xalçaları var. Bax məsələn belə 150 manata. Bax Pierre Cardin'dir. Buna bax 135 manata endirmə qoymuşuq. Üstünə düşən ləkəni adicə nəm Bəli, salfetki ilə bəli, silirsiniz gedir. 1.50-nin 2.30-adır ölçüsü, ləkə saxlamayan modellərdir. Onların da hər cür ölçüləri var, balaca Bəli, ölçüləri də var. Ölçü, böyük ölçü. Taxt böyrü. Baxın. Skandinaviyalarda bax yeni çıxıb. Bax bizdə indi kimlərsə yeni çıxıb, bizdə amma çoxdandır var. Bax Skandinav xalçaları. Baxın. Təmiz əbrişam xalçası. Baxın, ipək xalça, bir yarımın iki otuzası 85 manata. Arxası maqnitdilər. Magnetli modellərimiz var. Üstü peluşdur, fikir verirsiniz. Arxasını Arxası göstər. magnetli. Bax kənarını kəsirik. Bu şəkildə overlock toxumu eləyirik də, belə deyim də. Toxumu eləyirik. Kimə hansı ölçüdə metrə metrələmədə, yəni yolluq olaraq. Hansı Enləri ölçüdə var istəyir, 80, 1, 1.20, 1.50. Hə, kəsib toxuyuruq. Kəsirik, qıraqlarını da Rəngləri overlock eləyib mövcuddur. veririk. Bax rənglərini göstər. Olmayan rənglər bax Mavrusu var, pəmbişi. Krem, fil kişi. Bax bir dənə. Sonra seri rəngi var, açıq serisi var. Tünd serisi, Ağı var, açıq tünd serisi. serisi var. Bax belə model, tüklü modelimiz var. Baxın bir dənə zəhmət olmasa. Bunlar da tüklü modeldir. Səhifəmizə abunə olmağı unutmayın əziz izləyicilər. Nə cür model desəz, nə qiymətə desəz, nə cür keyfiyyət istəsəz burada. Bax qardaşın əl vurduğu xalça ipək xalçadır. 2-nin üçəsi 130 manatdır. Bax onun da istənilən ölçüləri var. Abunə olmağı unutmayın. Yeri gəlmişkən sağ olun, var olun.